Safirovun komsallığının yani təyin olunduğu günə və onun qabağı nə qədər komsallıq olubsa, Safirovun nə qədər hərbi xidmətdən gedməyənlər var ki, xəstəlik adı ilə getməyiblər, hərbi xidmət keçməyiblər, onun hamısı əziz xalqımız. Allaha and olsun. 4000 manata, 5000 manata saxtakar sənət raxlayırlar. Saatlı sakini Cavanşir Abbasov rayonun hərbi komissarlığına şikayətçidir. Cavanşir Abbasov hazırda ehtiyatlı olan hərbi qulluqçudur. O iddia edir ki, komissarlıq onun təqaüd alması üçün lazım olan sənədləri vermir. Bunun üçün ondan 1000 manat rüşvət tələb edirlər. Abbasov Cavanşir İmanquluoğlu, Saatlı rayonun Dədə Qorqud kənd sakini. Ehtiyatlı olan hərbi qulluqçuyam, əziz xalqım. Yenə vurğulayıram ki, mən 2013-cü ilə ehtiyatlıyam, o vaxtdan bəri mən pensiya təqaüd almamışam, yəni mənim sənədlərimlə bağlı. Sənədlərimi komissarlıq, saatlı komissarlığı göndərmir. Mənə 1000 manat pul istəyirlər ki, pul ver, sonra sənin sənədini göndərəm Müdafiə Nazirliyinə, pensiya fonduna, sənə hərbi qulluqçu pensiyanı hesablasın. Mən hal-hazırda 2-ci dərəcəli əliləm, 2013-cü ildən ehtiyata göndərilənlərindən bəri nə təqaüd almamışam, nə bir dəfəmlik kompensasiya ödənilməyib. İkinci də, indi mən sizə açacağım Saatlı rayonunun komissarının iç üzünü. Saatlı rayonun komissarlığının yəni təyin olunduğu günə və onun qabağına qədər komissarlıq olubsa, Saatlı rayonunun nə qədər hərbi xidmətdən gedməyənlər var ki, xəstəlik adı ilə getməyiblər, hərbi xidməti keçməyiblər, onun hamısı əziz xalqımız. Allaha and olsun. 4000 manata, 5000 manata saxtakar sənət raxlayırlar. Ondan sonra hərbi xidmətdən yayındırırlar. Bax bu qaydada. İkinci növbədə isə bunlar epilepsiya xəstəsi var ki, birinci dərəcəli əlidir, həqiqəti xəstədir. Onun əsgərliyə çağırırlar və onun valideynlərindən dəfələrlə 200-300 manat pul alırlar. Eləcə də eləsi var ki, üstə düşüb gedib şikayət etdikdən sonra 500 manata 500 manata. Faktiki qanunlu xəstəliyə getməlidir, ona anası, atası yəni idarə edirlər. O adamlar da 500 manat pul alırlar, bir Allah hamısı o. Yəni qanunlu şəkildə xəstəliyə vayn biletini ondan sonra veriblər. Bu üçüncü növbədə. Üçüncü növbədə bunlar hansılaşır? Hərbi xidmətə gedən əsgərlər var ki, məsəl üçün, cəbhə bölgəsindən bizim xidmət elədiyimiz yeri gedməmək üçün nə etməlidir bunlar? Bunlar 2500-3000 manat alırlar, bunlar ancaq Gəncə şəhərinə, Mingəçevirə, ondan sonra Bakı şəhərində istədikləri, yəni ixtisasa peşəqərə hərbi xidmətə göndərir. Saatlı komissarlığı. Cavanşir Abbasovun sözlərinə görə, komissarlıq pul müqavilində xəstəliyi olmayan şəxslərə əraş verirək, onları hərbi xidmətdən yayındırır. Şikayətçi 2000-2019-cu illər ərzində komissarlıqdan xəstəlik arayışı alanları yenidən tibbi baxışa cəlb edilməli olduğunu deyib. Məsələ ilə bağlı qarşı tərəfindən mövqeyini işıqlandırmağa hazırıq. Nə saxtakar siyasətlər desəniz, bacarır əziz xalqımız, Prezident İlham Əliyev, Birinci xanım Mehriban Əliyevaya hər birinizdə açıqlama deyirəm ki, saatlı komissarlığın 2000-ci ildən 2019-cu ilə qədər nə qədər ki, hərbi xidmətdən yayınanlar var. Onların hamısı təzədən MET komissiyadan keçsinlər. Çünki onların heç biri xəstə deyillər, əzizimiz. Onların hamısı saxtakar, rüşvət xotuna bizim saatlı komissarlığı xəst edir. Yəni, bu barədə saatlı zəbbatçısı Nazim İsmailovun da bu işdən hələ xəbəri yoxdur. Çünki Nazim İsmailov yoldaşı başı kət cəmatına qarışıb. Çünki prezidentin verdiyi tapşırığı əsas tutaraq birinci müavini Quliyev İlham Nurzəlioğluna gündəlik kət cəmatına görüşürlər ki, kət cəmatının problemi qalmasın. Kət cəmatının problemini günü-gündən həll edirlər. Eşq olsun Nazim İsmailovla birinci müavini Quliyev İlhama ki, Allaha min şükür ki, kət cəmatı indi işıq görür, qaz görür. Ancaq komissarlığa qaldırdı komissarlıqdan çox saxtakardır, rüşvətxordur. Rüşvətlə bir Allah and olsun, əziz xalqımız və prezident, vitse-prezident Mehriban xanım, qəsdən xidmətdən cəmatı yayındırır. Dəl adı ilə, böyrək çatışmamızı, vəram adı ilə, digər xəstələri yayındırır. 5000 manata hərbi bilet verir, saxtakar. Hər bizdə xahiş edir ki, araşdırasınız. Diqqətcə qalın, sağ olun, salamat qalın. Saatlı komissarlığı 2000-ci ildən, bugünkü günə qədər, 2019-cu qədər nə qədər hərbi xidmət gedibsə, təzədən həmin şəxsə komissiyada keçir. Onda görürük ki, saatın və komissiyalarında nə qədər saxtakar var. Keçirməyinizdə Dövlət Təhlükəsizliyi Nazirliyindən
Əlinağıyevdən xahiş edirəm ki, saatlı komissarlığını yoxlatdırsın.